Ermənistan tarixində ilk dəfə iki yüksək rütbəli məmur Şuşaya sahiblik üstündə mübahisə ediblər. Sfera az xəbər verir ki, bu barədə erməni mediası xəbər verib. Belə ki, bugün baş verənləri təsvir etmək üçün söz tapmaq çətindir, deyə erməni müəllif Baqramyan özünün Telegram səhifəsində yazır. Sitat, gün ortadan sonra Xarici İşlər Naziri Ara Ayvazyan bəyan edir ki, Şuşa bir erməni mədəniyyət mərkəzidir. Kiminlə elan etməsindən asılı olmayaraq, Şuşanın Türk mədəniyyət mərkəzi ola biləcəyilə razılaşmırıq. Bir neçə saat sonra Başnazir Paşinyan parlamentdə çıxış edərək deyir, əhalisinin 90%-dən çoxunun Türk, Azərbaycanlı olduğu Şuşanın öz statusuna görə erməni olduğunu mu söyləmək istəyirsiniz? Adətən bu cür ziddiyyətli bəyanatlar İrəvan və Bakı tərəfindən verilirdi. Bugün o yerə çatmışıq ki, Şuşanın statusu ilə bağlı bir ölkənin hökumət başçısı və Xarici İşlər Naziri tərəfindən ziddiyyətli açıqlamalar verilir. Statın sonu. Görünən budur ki, Ermənistan siyasətində və hökumətində az çox ağlı başında olan elə Paşinyandır.